بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين حبيب إلهنا وتبيب النفوسنا أبو القاسم المصطفى محمد وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء وعلى الحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المهدي اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات أوصيكم ونفسي بتقوى الله قرآن الكريم الله مؤمنين خطابا بيرر يا أيها الذين آمنوا لا تتبعوا خطوات الشيطان buyurur ki ey iman gətirənlər ey möminlər şeytanın xutubat sözünü belə tərcümə eləmək olar xutvə e, addım deməkdir. Oğru e, oğurluğa gedəndə ahəstə necə addım atır məsələn ki eşidilməsin. Bizə olunmasın. Oğurun oğurluğa getdiyi zaman atdığı addımlara xutvə deyirlər ərəblər. Xutvat xutvənin cəmidir. Deyir ki, iman gətirənlər şeytanın sizə o xutvatından, sizə doğru o hərəkətlərinə tabe olmayın. Onun fəlsəfəsinin vəs bu şəkildə formasıdır. Asta-asta sənə nüfuz eləməsindən qorunun, yəni ona tabe olmayın, təslim olmayın. Quran buyurur ki, şeytan belə ahəstə ahəstə bizim həyatımıza daxil olur. Sahabələrdən bir dəstəsi gəldidilər ya Resulullah, biz sizin yanınızda olanda qəlbimizdə qəribə bir hal olur, mələkuti görürük yazqala. Biz xutbələrdə oturanda biz qeybi görürük elə bil, cənnəti, cəhənnəmi görürük. Sizin yanınızdan uzaqlaşıb gedəndə iş, güc, problemlər, məsələlər bizim vəhalımız dəyişir. Biz o halı itiririk. Bu münafıqliyin əlaməti ola bilərmi? Münafıq kimi deyirlər. Sənin yanında bir cürüsən, səndən qıraqda başqa cür. Bu münafıqlıqdır. Peyğəmbər burdu, xeyr, bu münafıqlıq deyil. Münafıqlıq deyil. Zalikə xutubat. Bu şeytanın sizə olan həmlələridir. Xutubat şeytan. Bu şeytanın sizə olan həmlələridir. Mənim yanımda olanda, xutbə eşidəndə, zikr məclisində təsir eləyə bilmir sizə. Nəcə Ramazan ayında fikir verirsiniz adamın halı başqacır olur. Namazları vaxtında qılır, səhər sevinclə oyanır, cəmaətə gələ bilir ki, yeməyə dururlar. İnanın yox. Sərf yemək məsələsi deyil. İnsan rahat durur, rahat nəfəs alır. Amma ay çıxandan sonra birdən görsən halın getdi. Peyğəmbər buyurur ki, siz mənim yanımda Belə haldasınız. Məndən uzaqlaşan kimi o halı qoruya bilsəz, buyurur ki, göyləri, yerləri müşahidə edərlərsiz, yəqinə çatarsınız. O halı qoruya bilsəz. Şeytan belə bir varlıqdır ki, azdan başlayır, azdan başlayır və azaqanı olmur. Bir boşluq tapır səndə, səbrlə yavaş-yavaş işləyir ta səni tam məğlub edəmeyənə qədər, tam məğlub edəmeyənə qədər. Ona görə də Allahı görməklə yanaşı şeytanı da biz görməliyik həyatımızda. Hər bir halda və hadisədə düşməni tanımaq və onun metodlarından xəbərdar olmaq bu çox mühüm bir məsələdir. Mömin adam necə adamdır? Mömin insan hər bir pis hadisə baş verən kimi dərhal şeytanı düşünür və onun roluna baxır ki, şeytan necə elədi bunu? Hər məqamda Eşitimsiz yaşlılar deyirdi, indi də az çox işlənir. Məsələn, nəssə biri-biri ilə sözü çəpgerəndə deyirlər, lənət şeytana, Allah şeytana lənət eləsin. Dinəm bununla sənin davon düşüb şeytanla nəişin var. Amma bağlı sözdür. Hər bir pis hadisədə onun izini görmək, onun planlı hiss eləmək, bilmək özü böyük məharətdir. Şeytan bizim üçün zərafət predmeti olur. Uyunsuzlu bir varlıqda şeytan belə, cin belə, o bəzlərinin o evimdə cin var, qabları dağıdır, bəhs edili bu. Nəmin də bir an nəsi kürə əsir, qap düşür deyir cin gəldi, evdə qablarımı dağıtdı, nəmin, nə nədir. Bu bu mövzu deyil bu. Bu strateji mövzudur. Quran deyir ki, bu təqvalı adamların əlamətidir. Şeytan onlara nüfuz elleyən kimi dərhal Allah'a pənah aparırlar. Allah bizə şah damarımızdan yaxında elədir, özü deyir. Bir şah damarınızdan sizə yaxınam. Onunla paralel olaraq Allahın düşməni də onun yan, o qədər də olması o da bizə yaxın olan varlıqlardan biridir. Allahdan möhlət istəyib Adəm yaranan gündən möhlət istəyib. "Kim mənə möhlət ver, mənulları azdırım." O möhləti niyə görə istədi? Niyə görə ona görək Allahı tanıyırdı. Allahın sünnətlərindən ağah idi. Nədən bildi ki Allah ona müsbət cavab verəcək, ömürlət verəcək? Çünki bilirdi onun xilqətdə yeri boşdur. Onu bilirdi. Şeytana ilə belə saymayın. Çox şeyi bilir. Çox şeydən xəbərdardı. O bilir ki Allah azad varlıq yaradır. Onu başa düşür. O başa düşür ki mənim Allahın dəstgahında bir yerim var, o boşdur. Mən onu yer tuta bilərəm. Bir-iki günün namazqlanı değildi. Şeytan Allahın dərgahında bir məqam sahibi olan varlıq idi. Məq məqam sahibi, bilgi sahibi, məlumat sahibi olan bir varlıq idi. Dərgahında yaxın yerdə idi Allahın dərgahında. O başa düşür ki, yaradılış məqsədi nədir? Azad varlıqdsa buna nüfuz eləmək imkanı var. Hidayət yollarını bildiyi üçün zəlalət yollarını bilir. Şeytana elə belə bilməyin. Məsələn, bir arif sözü yaxşı söz, onun barəsində eşitmək istəmirəm, amma təxminən belə bir şeydir. Arif demək olmaz şəymana. Amma yəni o qədər məlumatlıdır bu işin, bu yolun qaydasını bilir, gözəl bilir. O bilir ki, azdırma yolu var bu, bu məxluqun, yaranan kimi başa düşür və özünə o missiyanı götürür. Elə belə demir ki, ə, mənə möhlət ver. Yo başa düşür bunu. O rolu Allahdan istədi. İlahi, mənə də bir rol ver. Sən ki bu yaradılış dəstgahında bir azad varlıq yaratdın, mənə bir rol ver ki, onu ifa eləmək istəyirəm. Allahla məntiqlə danışdı. Dedi, bunu imtahan eləmək istəmirsən? Bəli. İstəyirəm mən prosesdə iştirak edim. İmtihan prosesində mən də olum niyə bunu istədi çünki xəbərdar idi Allahı tanıyırdı yaratdığı insanı tanıyırdı birdən ağlına gəlmədi Allah da deyə hə yaxşı fikirdir belə <laughs> olmadı bu planının bir şey idi bu bunun bilgisinin məlumatının mənifətinin nəticəsidir dedim mən bu oyunda olar iştirak edeyim mən bu oyunda iştirak eləmək istəyirəm Allah möhlət verdi get hazırldıqların sənin olsun kim hazırlaya bilsən sənin olsun gördü, qəbul elədilər, dayanmadı ki. Nə qədər istəyə bilərdi, istəyirdi. Bu onun Allah tanımasının nəticəsidir. Prosesi bilməsinin nəticəsidir. Dedi ki, imkanlar verə mənə belə olmaz. Sən buna fitrət vermirsən, vicdan vermirsən, ağıl vermirsən, peyğəmbərlər göndərsən, bu insanın imkanları. Mənə də imkan ver. Məndə buna təsir mexanizmim olmalıdır. Necə, nə istəsən, sayılara qədər köməkçilərim olmalıdır. Ay nə burada oturmusunuz? Hamınızın bir şeytanı var. Mən qarışıq. Bu məcazi deyil, adı, dəqiq, dəqiq belədir. Hamınızın sərin şəxsi şeytanındır bu. Səni tanıyır. Bütün boşluqlarınızı bilir. Səni sən qədər tanıyır, kim onu hiss eləyir? Hiss eləmədiyimiz qədər dinimiz zəyifdir. O adamlar hissəlilici təqvalıdır. Bilir ki, bax bu mənim yanımdadır. Məndən xəbərdardır. Məni tanıyır da. Bilir də bax bu, bu nə yuvanın quşudur bilirəm. O şeytan onu yaxşı bilir. Bütün boşluqları, yəni sə ilə məşğuldur. İşi sənsənsən, sən, sən. O sənin üçündür. O Allahdan bunu istədi. İndi bax sadəcə hamınızın şeytanı yəqin ki, narahatdır. Çi hardasız? Niyə burdasınız? Niyə bu sözləri eşidirsiz? Mətlə narahat varlıqdır. Şeytan narahat varlıqdır. Narahatlıq onun əsas əlamətidir. Və bu saat təhrik olur ki, burdan çıxanda burda əldə olunanı necə dağıdım. İşinin adı budur. Siz də əla tanıyırsınız, hamınız gözəl tanıyırsınız. Yəni, bəlkə də özünüzdən öz, öz zəifliklərinizi daha yaxşı bilir. Sonra nə istədi? Dedi, görmürlər onlar məni, hiss etmirlər. Mənə bir icazə ver. Qan necə damarda hərəkət eləyir, mən elə hərəkət edeyim. Elət inzə çatdırım ki, bilməsin mən dedim. Bu qədər yaxın olum ona. Am Allah da qəbul elədi. Tirsən ayının dayısı olsan yoxsa məni o Adəm əleyhissalam da qırağdan baxır. Tir ilahi nəyənirsən? Sən bunun adamısan yəmənim. Bunun tərəfdarısan yəmənim. Allah dedi ki, "Eybiy, sənə də bir şeylər verəcəm. Pis fikir gələndə günah yazmayacam. Yaxşı fikri və səbəb yazacam." Bir iş gördünsə 7 saat vaxt verəcəm tövbə elmirəm. Danışırdan o barədə danışmaq istəmirəm. Allah nə istədisə qəbul elədi. Deyə bilərsən ki, Allah niyə elədi? Çünki Allah səni sevir. Səni çox istədiyindən şeytanı sənin canına salır. Bilirsən, rəqiblə görə məşqçi kimdir? Məşqçi adamı rəqiblə döyüşdürən adamdır da cücdü rəqiblə çıxardır ki, sən onu yıxasan, qalib olasan. Məşqçi belə deyə, yoxsa boş-boş nəşmək gələtdirsin. Şeytanı xəلق edib səni sevdiyinə görə ki, sən onu əzəsən, uzalasan. Onunla çarpışmada qalib gələsən. Ona görə şeytan xilqəti də Allahın sevgisidir. Şeytanın öz lənətli olması öz yerində. Bunun hamısını danışdım. Nəsə bu gün beynimə gəldi bu haqqda danışım ki, onun rolunu görəsən həyatınızda, görək həyatımızda. Bir əsəbi gəldi sənə, nə isə ağır sözlər. Birinci din Allah lənət eləsin şeytana. Gör bunun nə günə qoyub. Bu belə adam olmamalı idi. Əvvəl onun rolunu, onun izini gör. Hədislərdə var, imamlar bizə başa salıb ki, onlar necə hərəkət edirlər. Müşavirə keçirdilər. Trening kurslar. Müasir dildən desək, həqiqətən təlim verir deyir. Necə eləyin, necə eləməyin. İmamlar bundan danışır. Cərbəla hadisəsinə işarə eləyim icazənizlə. Cərbəla səsinə İmam Hüseyn əleyhissəlam danışır, məsələn, "Hay sallılar." Onun hiləsidir. Ən həssas məqamda bəlkə də İmamın səsi qulaqlara çatsaydı, oradan hidayət olan çox olacaqdı. Təhrik eləyir öz dostlarını Ömər sədi falan deyəsə sallını eşitməsinlər. hiss olunur ki, punkt onun planı var. Elə bir, bir otaqda oturub prosesi idarə eləyir. Deyib bunu real görməsən mömin değilsən. Hə şeytan Allah lənət eləsin qırağda dayanıb yox, sənlə məşğuldur. Bu dərəcədə hiss eləməlisən onu. Bu dərəcədə hiss eləməlisən. Harda zülm gördün? Harda zülm hiss elətdinsə bil ki, onun orada əli var, onun orada barmağı var. Axırda bunu deyim sözümü yekunlaşdırım. Məktub yazır İmam Hüseyn Kufə cəmaatına. Haçan yazır? Hür gəlir, mühasirə alır İmam Hüseyn. Məktub oturur, yazır. Elə bir o cəh proses şəhadətə doğru gedir. Kufə cəmaatından tam namüdd olur, ümütsüz olur və oturur məktub yazır. Məktubun mətninə baxın. Təbii ki, məktubun mətnini oxumayız, bir cümləsini deyirəm. Yazır əvvəlində ki nə oldu da yəni sizə nə oldu deyəndə peyğəmbərin bir hədisini deyir, peyğəmbərdən danışır və birinci müraciət olan onlar onlarla bağlı bu kəlməni yazır. Buyurur və qədə alimtum an nahaulail qavm lazimutaatəş şeytan. Bir şey bu qövüm kimlə indi təhrik olub mənimlə vuruşmağa. Bunlar şeytanın bəndəsi olmağına haqq qələdildilər. Bunlar şeytanın bəndəsi oldular. Allaha bəndəlikdən çıxdılar, şeytanın itayətinə keşdildilər. Bu proses baş verdi. Şeytanın rolunu Cərbəla hadisəsində İmam Sənə məktubda qeyd edilir ki, ay Kufə cəməatı, siz şeytana bəndə olduğunuz ki bu işi gördüz. Və qiyamət günü xilqətin sonudur. Elə deyil, qiyamət bitir, insanlar ayrılır. Deyir ki, cənnətə gedənlər deyirlər, gedin cənnətə, yasindədir bu. Birdən Allahdan nida gəlir və mütəz zul yom eyyuhal muzrimun. Tay dünyadakı kimi deyili yaxşı pisə qarışsın. Günahçılara xitab gələr. Siz ayrılın, çəkin, bu yana işim var sizinlə. Siz bu cənnətə gedənlərə qoşulmayın. Ayrılın, gedin yanın kənarda. Sizin yeriniz başqadır. Cəhənnəmə doğrudur sizin yolunuz. Ondan sonra onlara müraciət edir. Və Allahın dərdidir, fəryadıdır, Allahın naləsidir. Buyurur ki: "Əlem ahad ileykum ya bani adam, alla ta'budu şeytan, innehu lakum aduvwum mubin. Fa an'abudun yahada siratum mustaqim." Ey adam övladı, sizinlə əhd bağlamadım mı ki, şeytana bəndə olmuyun və mənə bəndə olun ki, doğru yol budur. Və Allahın təəssüfüdür. Allahın fəryadıdır. Sizin xilqətinizin qaynağı, əsası, həqiqəti, mahiyyəti mənə bəndə olmaq idi. Niyə görə məni qoydunuz? İndi cəhənnəmə gedənlərə baxdır. Niyə görə məni qoydunuz? Getdiniz ona bəndə oldunuz, getdiniz qolu bağlı şeytanın qulu oldunuz. Görürsüz ki, axırında da söz budur. Allah və şeytan. Kim Allahın yanında şeytanı görmə simanı kamil olmaz. Kim şeytanı tanımazsa, onun hilələrini bilməzsə, təsir mexanizmlərini bilməzsə o e, kamil imanlı insan ola bilməz. Sözümün sonunda iki məsələyə toxunmaq istəyirəm. Bir bu gün şəhid mübarizin şahadat günüdür, doğum günüdür. E, Allahdan şəhidimizə rəhmət diləyirəm. Bütün şəhidlərimiz əzizdir. Şəhidlərin hamısı bizim üçün dəyərlidir. Şəhid mübarizin bir missiyası var idi ki, onun özünə məxsusluğundadır ki, Sülh şəraitində Azərbaycan xalqının əzəmətini, gücünü, qüdrətini göstərdi, döyüş əzmini göstərdi və göstərdi ki, şəhadət tələbli bu xalqın qanındadır, canındadır və özü də bunun məs İmam Hüseyn əleyhissəlamın məktəbindən qaynaqlandığını bildirdi və bu xalq üçün böyük bir fədakarlıq elədi. Yəni o tək başına döyüşçülər olan yerə getdi və ölümü gözünə qoyub şəhadat arzusu ilə, şövqü ilə o misilsiz qəhrəmanlığı göstərdi və elə bir yenidən diriltdi bizi və diriliyimizi göstərdi özümüzə ki, biz diriyik, biz qadirik, torpaqlarımızı işğaldan azad edə bilərik. Mən heç vaxt boğazdan yuxarı söz danışmamışam. Yəni mən o pafıslı söz xoşdamaram. Mənim başa düşdüyüm budur, şəhid mübarizinin o hərəkətindən, o mübarizəsindən ki, həqiqətən də bu xalqın boynunda o şəhidin də bütün şəhidlərimiz kimi xüsusi haqqı var və onun əziz xatirəsi həmişə yad olunmalıdır. Bütün şəhidlərlə yanaşı ilk növbədə inanclı insanlar uşaqlarını, övladlarını məsəl o şəhidlərlə təmas əhval-ruhiyyəsində böyütməlidilər. Şəhidlərlə ünsiyyət olmalıdır. Deyirlər ki, şəhidlərə nəsə hədiyyə eləsən, onlar İmam Hüseyn əleyhissəlamdan xahiş edirlər, səni dua eləsinlər. Bu cümə gecəsi də bu şey də yayılmışdı cəmaət içində. Mən elə bu gecə şəhid mübarizə ayrıcə özüm də dua elədim. Gecə ibadət eləyəndə onu xüsusi dualarımla yad elədim ki, o mənə ondan nəsə düşsün, onun o feyzindən, o rəhmətindən, o bərəkətindən. Allah bizi şəhidlərimizdən, onları Kərbəla şəhidlərindən ayırılsın. İkinci məsələ mənə çoxlu suallar ünvanlanır, həmişə ünvanlanır. Bu bu dövrdə də ünvanlanır, bu ərəfədə də seçicilərlə bağlı soruşurlar ki, biz e, seççi məsələsində e, əlbəttə bu şəri sual kimi soruşmurlar, məsləhət kimi soruşurlar. Çünki bu bir şəri məsələ kimi soruşmurlar. Mən həmişə mövqeyim bu olub. Bir daha da tövsiyə edirəm ki, bu proseslərdə bir vətəndaş olaraq fəal iştirak eləmək lazımdır. Yəni hər bir insanın bir meyyarları var, seçim əsası. Mey o meyyarlara əsasında seçim eləmlidir. Çünki bir xalq Quran buyurur özünü dəyişməsi Allah təala-ni dəyişməz. Ona görə də layiqlilik meyarları var. Məsələn, add çəkəsəm, mən kimə səs verim, necə? Bundan önəmlisi meyyar olmalıdır. Çünki qiyamətdə Allah seçimlərə görə bizdən sorğu-sual eləyəcək. Niyə iştirak elədin, niyə eləmədin, niyə belə iştirak elədin, niyə başqa cür iştirak elədin? Bunlar prinsipiəl məsələlərdir. Yəni bunlar insanın, xalqın, cəmiyyətin taleyinə təsirli məsələlərdir. Ona görə məndən soruşursunuzsa, mənim tövsiyəm budur ki, seçkilərdə fəal iştirak edin və seçimlərdə də diqqətli olun ki, layiqli insanları seçəsiz. Bu həm Allah qarşısında cəmiyyət qarşısında məsuliyyətdir. Azərbaycan müstəqil bir dövlət idi, müstəqilliyini yeni qazanıb. Bu dövlətçilik prosesində, həmin o quruculuq prosesində iştirakın ən əsas təzahürlərindən biri seçki prosesində iştirak etmək idi, seçim etmək idi və o seçiminə görə Allah qarşısında və cəmiyyət qarşısında məsuliyyət üzərinə götürmək idi. Ona görə məndən soruşursunuzsa, mənim tövsiyəm sizə budur ki, bu prosesdə iştirak edin və düzgün meyarlarla doğru dürüst seçim eləyin ki inşallah bu seçimdə Allah kömək eləsin ki xalqımız üçün mübarək olsun, bərəkətli olsun, gələcək inkişafımıza zəmin yaratsın inşallah. Allah bizi hər işimizdə müvəffəq eləsin. Bu xalqi, bu milləti, bu dövləti ağla gələn, gəlməyən bəlalardan həfs eləsin inşallah. Allahumme inna nesəluke və nəd'uk Bismikel Azimil Azam al-Aziz al-Ajl al-Akram. Və bil Hüseyn ya Allah, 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 ya Allah və ya Allah. İlahi əllərimizi naomit qaytarma. Amin. Amin deyən dilləri lal öldürmə. Amin. Bağışlamamış bizi qəbr evinə aparma. Şəri olan hacətlərimizi rəva elə. Bütün xəstələrə, nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Omaz istə iştirak edilənlərin qəlblərində nə hazətləri var, nə dərtləri var, özün bilirsən. Sən and verirəm bu günün hörmətinə hamısının hazətlərinin rəvai elə. Amin. Bizi öz evindən əl boş namüd yola salma. Bizi bundan artıq bir-birimizə mehriban elə. Amin. Bizim aramızda ixtilaf salmaq istəyən şeytanın nəfsinin şerrindən bizi hifz elə. Amin. Gələn günlərimizi keçən günlərimizdən xeyirli elə. Cərbəla ziyarətini hamısa, Ağanın ziyarətini dünyada, axirətdə şəfaətini hamımıza qismət elə. Ömrümüzün axırına can bizə halal, minnətsiz ruzu mərhəmət elə. Verdiyin ruzunun neməti öz istədiyin yolda sərf eləməyibizə nəsib elə. Bütün xəstələrə, məndən dua istəyən xəstələrə, iltiması dua deyənlərin hamısına şifa və acil mərhəmət elə. Amin. Bütün çətinlikdə olan, mürəkkəb olanların mürəkkəblərini öz qüdrətli əlinlə həll elə. Ailəmizdən, nəslimizdən, övladlarımızdan haqq düşməni, Əhlibeyt düşməni qərar verməmə. Amin. İşğal altında olan Qarabağımızı azad etməyə də bizə kömək elə. Bu torpaqların azadlığı uğrunda canını fəda etmiş əziz şəhidlərimizi, xüsusilə şəhid mübarizi Kərbəla şəhidləri ilə məşhur elə. Amin askerlerimizi zabitlerimizi ordumuzu ağla gələn gəlməyən bəlalardan həfs elə. Dinam zaman ağanın zuhurunu tez elə. Auzubillahi minash şeytanir racim. Bismillahirrahmanirrahim. İnna a'tayna kal kautara fassalli li rabbika vanhar. İnna şanaka vel abtar. Sadakallahul aliyyul azim.